ötən əsrin ta 70-ci illərindən axırlarına qədər dünyanın 40-dan artıq ölkəsinə bu toz sement zavodunun məhsulları göndərilərdi. Məsələ, biz bildiyimiz Moskva metropoliteninin tikintisində, Lenin mavzoleyinin tikintisində, Qırmızı Meydanda o restorasiya işlərinin görülməsində, o vaxtki Leningrad indiki Sankt-Peterburq şəhərində bu yuvelir işlərinin görülməsində, Asuan su bəndinin tikintisində Misir Ərəb Respublikası və digər dünyanın adlı tikintilərində və strateji tikintilərində istifadə olunur. Burada istehsal olunan 7 rəng sement əsasən dekorativ işlərdə işlətmək üçün daha çox istifadə olunub. Həmi keyfiyyət sarıdan, həmi görkəm sarıdan çox lazımlı bir obyekt olur. Ən maraqlı tərəflərindən biri odur ki, burada başqa yerdən gələn insanlar çox olduğundan burada Rus məktəbini ona görə yaratdılar. Azərbaycan məktəbidir, Rus dilliydi və həmin insanlar burada Rusça təhsil alırdılar və Toz əhalisinin Rusça təhsil almasında həmin bu sement zavodunun böyük müstəsna xidməti var. Yaxşı olardı ki, bu zavodu yenidən bərpa eləyərdilər, burada olmasa bir başqa yerdə, çünki bu zavod həmi iqtisadi cəhətdən, həmi hər sahədən rayon üçün, kənd rayonu üçün lazımlı bir obyektdir, lazımlı bir iş yeridir, müəssisədir.